Hədiyyə balansı və ya ödəniş balansı. Hədiyyə balansı müəyyən bir müddət ərzində ölkənin beynəlxalq əməliyyatlarının uçotudur və bütün beynəlxalq pul əməliyyatlarına nəzarət etmək üçün istifadə edilən üsuldur. Adətən hədiyyə balansı hər rüb və hər təqvim ilində hesablanır. Hədiyyə balansı rəqəmləri bizə istehlakçılar və firmalar tərəfindən idxal olunan mal və xidmətlərə nə qədər xərcləndiyini və firmaların digər ölkələrə ixracatda nə qədər uğurlu olduğunu göstərir. Hər bir beynəlxalq əməliyyat kredit və debitlə nəticələnir. Ölkəyə pul axınına səbəb olan əməliyyatlar kredit, pulun ölkəni tərk etməsinə səbəb olan əməliyyatlar isə debitdir. Məsələn, Azərbaycanda kimsə Almanya maşını alarsa, satın alma Azərbaycan hesabına debit, Almanya hesabına isə kreditdir. Digər bir nümunəyə nəzər salaq. Türkiyə şirkəti ABŞ-dakı banka kredit üzrə faiz ödənişi edərsə, əməliyyat Türkiyə hədiyyə balansının hesabında debit, ABŞ hədiyyə balans hesabında isə kredit kimi əks olunur. Hədiyyə balansının 3 komponenti var. Cari hesab, kapital hesabı və maliyyə hesabı. Cari hesab, əmtəə və xidmətlərin beynəlxalq ticarəti və bu ticarətdən əldə edilən bütün növ gəlirlərlə bağlıdır. Hər növ mal və xidmətlərin alışı və satışı, dividend və faiz gəlirləri, birtərəfli köçürmələr, yardımlar, hədiyyələr cari hesaba aid edilir. Kapital hesabı, kapital əməliyyatlarından və qeyri-istehsal, qeyri-maliyyə aktivlərinin alınması və satılmasından ibarətdir. Kapital əməliyyatlarına torpaq və əmlak kimi aktivlərin satışı və alınması ilə yaranan kapital daxil olmaları və kapital xərcləri daxildir. Maliyyə hesabı Xarici ölkələrdən və xarici ölkələrə müxtəlif investisiyalar vasitəsilə daxil olan bütün vəsaitlər maliyyə hesabı vasitəsilə idarə olunur. Hədiyyə balansının profisiti və kəsri nədir? Hədiyyə balansının profisiti ölkənin idxaldan çox ixrac etməsi deməkdir. Ölkə bütün yerli istehsalı ödəmək üçün kifayət qədər kapital təmin edir və hətta digər ölkələrə də borc verə bilir. Hədiyyə balansının kəsri ölkənin ixrac etdiyindən daha çox mal, xidmət və kapital istifadə etməsi deməkdir və ölkə idxalını ödəmək üçün başqa ölkələrdən borc almalı olur. Beləliklə, hədiyyə balansı müşahidəçiyə ölkənin kəsri və ya profisitinin olub-olmadığını və uyğunsuzluqların iqtisadiyyatın hansı hissəsindən qaynaqlandığını deyə bilər. İndi isə sizə hədiyyə balansı ilə qarışdırılan başqa bir anlayış, ticarət balansı haqqında danışmaq istəyirəm. Ticarət balansı müəyyən bir dövr üçün bir ölkənin ixracının dəyəri ilə ölkənin idxalının dəyəri arasındakı fərqdir. Ticarət balansı ölkənin hədiyyə balansının ən böyük komponentidir.